Muhammed Alqubay isə 1958-ci ildə Abu Dhabi'də anadan olub. Misir Hərbi Akademiyasını bitirib. Azərbaycan İqtisad Universitetində Dünya İqtisadiyyatı üzrə doktorantura pilləsində təhsil alıb. Təqaüddə olan baş pilotdur. 2002-ci ildə Amerika Birləşmiş Ştatlarında hərbi müşavir, 2006-cı ildə Batı Air Hava Bazasının komandanı olub. Singapur dövlətində fövqəladə və səlahiyyətli səfir vəzifəsinə çalışıb. 2015-ci ildən Birləşmiş Ərəb Əmirliklərinin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiridir. Ailəlidir. Vizalar asanlaşıb, uçuşların sayı artıb. Bu da öz növbəsində ölkələrarası turist axınına şərait yaradıb. Azərbaycan yeməklərini bəyənən Muhammed Alqubayis ilə söhbətdən o da məlum oldu ki, qəhvəni çox sevir. Hətta o dərəcədə sevir ki, kofe dəmləməyi özünün hobbisinə çevirib. Hörmətli tamaşaçılarımız, hazırda biz cənab Muhammed Alqubayis'in iqamətgahındayıq. Niyə buradayıq? Çünki məhz söhbət əsnasında məlum oldu ki, cənab səfirin hobbisi məhz kofe hazırlamaq. Beləliklə, biz də qərar verdik ki, söhbətimizi elə məhz cənab səfirin evində hobbisi ilə yaxından tanış olaraq davam etdirək. Amma öncəliklə, cənab səfirə onun Azərbaycandakı fəaliyyəti ilə bağlı suallar ünvanlayacaq. Welcome you, Mr. Thank you. Mr. Muhammed, let's talk Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri münasibətlərindən danışaq. Mən öz fəaliyyətim müddətində iki ölkə arasında müxtəlif sahələrdə əməkdaşlığın inkişafına nail olmağa çalışmışam. Bunlar əsasən iqtisadiyyat, ticarət, turizm sahələridir. Mən inanıram ki, nə qədər çox sahədə əməkdaşlıq etsək, iki dövlət arasındakı münasibətlər bir o qədər güclü olacaq. Hazırladığım miks, yəni qarışıq kofedir. Bunu Ərəb və Avropa kofesinin qarışığından hazırladım. Bəli, doğrudan da çox iştah açıcı, dadlı qoxusu var. Cənab səfir Muhammed Alqubayis kofenin çəkisini müəyyən etdikdən sonra onu üyüdüb hazırlamağa başladı. Bu kofenin özəlliyinə gəlincə, cənab səfir ona fərqli ədviyyatlar qatmağı xoşluyor. Cənab səfir deyir ki, əgər hazırlanma qaydasına düzgün əməl edilərsə, istənilən kofeyə dadlı alına bilər. O, söhbət əsnasında hazırladığı kofe haqqında da bizə məlumat verdi. Hazırladığım miks, yəni qarışıq kofedir. Bunu Ərəb və Avropa kofesinin qarışığından hazırladım. Mən ona bəzi əlavələr edirəm. Məsələn, biraz zəfəran, biraz da kardamom ədviyyatı qatıram. Qeyd edim ki, bu xüsusi kofedir və önəmli qonaqlarımız üçün hazırlayırıq. Siz də bizim hörmətli qonaqlarımızdansınız. Təşəkkür edirəm. Kofeni hazırlayarkən həcmini də çox edirəm ki, bir neçə dəfə içə bilək. Buyurun, artıq hazırdır. Kofenin dadına baxa bilərsiniz. Gördüyünüz kimi, cənab Alqubayis kofeni də hazırladı. İndi isə biz bunun dadına baxacaq. Amma əminəm ki, çox dadlı bir kofe olacaq. Çünki hazırlamasından artıq bəlli idi necə bir kofe olduğu. Cənab səfir kofenin hətta günün saatına uyğun olaraq dəmləndiyini deyir. Onun sözlərinə görə, İndi içdiyimiz qəhvə günorta üçün nəzərdə tutulub. Səhər tezdən içilənlər isə bundan tünd olur. Çox dadlı və qeyri-adi xüsusi dadı var. Çox təşəkkür edirəm. Cənab səfirdən onu da öyrəndik ki, Ərəb ölkələrinin adətinə görə
Sevilən qonağa qəhvəni az miqdarda süzərlər. Bu da həmin insana daha çox kofe süzüb qulluq etmək istəyindən irəli gəlir. Cənab səfirin hazırladığı kofenin dadına doymaq olmur. Ona görə də biz qərar verdik ki, keçək orada masa arxasında oturaq və söhbətimiz orada davam edir. Azərbaycan kuzini also known for its delicious. Azərbaycan mətbəxindən daha çox hansı yeməkləri sevirsiniz? Which of your favorite foods? My favorite of course is Şah pilov. Azərbaycan mətbəxində ən çox bəyəndiyim yemək şah pilovdur. Çünki o bizim mətbəxdə olan bir yeməyə çox oxşuyur. Kebablarınızı isə daha çox sevirəm. Bu Azərbaycanda satılan ətlərin çox dadlı olmasından irəli gəlir. Bu da təbii ki, ölkəmizin iqlimi, torpağı ilə bağlıdır. Cənab səfir, qayıdaq yenidən hobbinizə, kofeyə olan sevginizə. Siz özünüz hansı ölkənin kofelərini bəyənirsiniz? Gözəl sualdır. Ən bəyəndiyim qəhvə Efiopiyalılara məxsusdur. Onlarda bunun müxtəlif növləri var. Onu da qeyd edim ki, kofe dənəci nə qədər xırda olarsa, bir o qədər də dadlı və gözəl olar. Mən də Efiopiyanın xırda dənli qəhvələrini sevirəm. Eşitdiyimə görə gündə 3-4 fincan qəhvə içmək bir çox xəstəliklərin riskini azaldır. Qəhvə böyüklər üçün sağlam pəhrizin tərkib hissəsi ola bilərmi? Biz kofeyə daha çox zəfəran əlavə edirik, çünki bu ədviyyat həm gözəl ətir, həm dad verir. Kofe ümumiyyətlə xeyirlidir. Qədim zamanlarda onu sağlam içki kimi qəbul ediblər. Sonda kofe sevənlərə nə tövsiyə edərdiniz? Qəhvə sevənlərə tövsiyəm odur ki, onu hazırlayan zaman filtrlərdən istifadə etsinlər. Çünki mən də belə edirəm. Filtr kofenin bütün artıq dənəciklərini kənarlaşdıra bilir və bunun sayəsində siz tamamilə təmiz kofe içirsiniz. Bundan başqa qəhvə alarkən birinin üzərində dayanmayın. Müxtəlif növlərdən istifadə edin ki, fərqi görüb öz zövqünüzə uyğununu seçə biləsiniz. Rəsmlər və hobbilərinin bugünkü qonağı Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Muhammed Alqubayis oldu. Növbəti həftə eyni gündə, eyni saatda görüşmək diləyi ilə sağ olun, salamat qalın.